Salam. Mən Dost Akademi Təlim və Tədris Mərkəzinin ibtidai sinif müəllimi Fatma Əhməyeva. Bu gün sizlərə 4 aprel tarixində keçirilən sınaq imtahanında istifadə olunan 2-ci sinif üzrə Azərbaycan dili suallarının izahını verəcəm. Diqqətlə dinləyin. 1-ci sualımızla başlayaq. 1. Ya sözü hansı cümlədə hərəkət bildirir? Biz bilirik ki, hərəkət bildirən sözlər Nə edir, nə edə, nə edəcək, nə olacaq və sair suallara cavab verir. İndi baxaq, yaz sözü hansı cümlədə bu suallardan birinə cavab verir? A. Mənim ən sevdiyim fəsil yaz fəslidir. Hansı fəslidir? Yaz fəslidir. Hərəkət varmı? Yoxdur. B. Dərslərini vaxtında yaz. Nə et? Yaz. Baxın, nə et? Bu artıq hərəkətdir. Hərəkətin sualıdır. C-yə də baxaq. Yaz ayları, havalar isti olur. Hansı aylar? Yaz ayları. Burada da hərəkət yoxdur. Yəni burada yaz ayları deyəndə yaz fəslinin 3 ayından söhbət gedir. Hərəkət yoxdur. Deməli, hərəkət bildirən yaz sözü B variantındadır. 2. Hansı sözü sətrdən sətrə keçirmək olmaz? Biz bilirik ki, Sözü sətirdən sətirə keçirən zaman bir sətirin sonunda və ya yeni sətirin əvvəlində tək saitli qoymaq olmaz. Yəni biz nəyə fikir veririk? Baxırıq ki, hansı sözdə ya hər və ya hansı söz tək saitli heca ilə başlayır ya da tək saitli heca ilə bitir. Məsələn, baxın, ana. Bu sözdə a sətrini sətrin sonunda yazıb na e, hecasını yeni sətirə keçirmək olmaz. Səhvdir. Ana sözü bütöv yazmalısan. Ya sətrin sonuna yerləşdirməlisən ya yeni sətirə keçməlisən. Yuva sətrdən sətirə keçirə bilərsən. Keçi yenə sətirdən sətirə keçə bilərsən. Amma ana sözü yenə deyirəm sətrin sonunda tək 1 e, saitdən ibarət bir heca qoymaq olmaz. 3. Hansı sözün mənası yanlış verilmişdir? Axır heyvanlara yem vermək üçün düzəldilmiş yer. Doğrudur. B. Həndəvər, ətraf. Doğrudur. Yəni ətraf e, yan yörəmiz, belə deyim. C. Yanılmaq, alovla zədələnmək. Xeyr. Alovla zədələnmək yanılmaq deyil ki, yanmaqdır. Baxın, sözü deməli diqqətlə oxumalıyıq. Bu sözün 2 dənə hərfi ı və l hərfinə çıxarsam yanmaq alınır. Yəni bunu diqqətlə oxumasaq, oxumayan şagirdimiz olsa, düzgün kimi götürər bunu. Ona görə diqqətli olmaq lazımdır. Yanmaq yox, yanılmaq sözünü soruşur bilsin. O da alovla zədələnmək deyil. Yanılmaq, yəni bir şeyi yanlış düşünmək, yanlış bir fikir yuritməkdir. 4. Cin atına minmək ifadəsinin yaxın mənası hansı variantda verilib? Cin atına minmək hirslanmaq, əsəbiləşməkdir. Yadda saxlayın. Hirslanmaq da B variantına verilib. 5-ci sual. Şeirin neçənci misrasında gülüm sözü hərəkət bilir? Baxaq. Alaylay lay, gülüm laylay. Lay. Gülüm sümbülüm laylay. Lay. Büyü sənin sayəndə mən də bir gülüm laylay. Lay deməli 1-ci misrada, 2-ci misrada və 4-cü misrada gülüm sözü işlənilib. 1-ci misrada Allay lay gülüm Layla, gülüm sümbülüm Layla. Bu 2 e, birinci və 2-ci sətirdə hərəkət bildirmir. Birdə əzizləmə mənasında balasına gülüm deyən Ananın dilindən qurulan bir cümlədir. 2-ci misrada da gül, sümbül, yəni çiçək anlamında gedib. Amma 4-cü misraya baxsaq, mən də bir gülüm layla. Yəni baxın, sənin sayəndə mən də gülüm. Nə edim? Gülüm. Baxın, nə etmək hərəkət bildirən sözün sualı. Deməli, 3-cü misrada, 4-cü misrada o da C variantda doğru verilib. 6. Tapmaca verilib, bizə deyir ki, tapmacanın cavabı hansı variantda verilib. Bədəni var, başı yox. Qolları var, ayağı yox. Qarnını yırt, qanı yox. Nədir bu? Əlbəttə ki, köynək. Cavablar verilib köynək, şalvar, ayaqqabı. Cavab köynəkdir. Baxın, qolları var, köynəyin qolları. Amma ayağı yoxdur. Bədəni var, bədən hissəsi, amma başı yoxdur. Diqqət olsa tapa bilərik. 7. Biz müstəqil xalqı cümlədə müstəqil sözünü hansı sözlə əvəz etmək olar? Yəni bizə müstəqil sözünün yaxın mənasını soruşur sanki. Baxaq. Biz mərhəban xalqıq, biz azad xalqıq, biz ağıllı xalqıq. Müstəqil sözünün yaxın mənası azad sözdür. Yəni müstəqil sözünü azad sözü ilə əvəz edə bilərik. 8. Məntiqi ardıcıllığı davam edin. Sərçə, qoyun, qaranquş, dəvə, göyərçin. Baxın quş heyvan quş heyvan quş indi də heyvan adı lazımdır bizə. Ya yəni, məntiq budur. Birinci quş adı, sonra heyvan adı. Quş adı, heyvan adı. İndi göyərcindən sonra da heyvan adı olacaq. Heyvan adı da C variantda verilib at. 9. Hansı söz həm ad, həm əlamət bildirir? Ad bildirən sözün sualları hansılar idi? Kim, nə, hara. Əlamət bildirən necə, nə gün hansı? Baxaq indi. Yaz. Nə yaz? 1 fəsil mənasındadır. Yəni yaz, yay, payız, qış. Bu ad bildirir. Bir də dərslərin yaz. Bu hərəkət bildirir. Deməli əlamət deyil. B. Dolu. Bir var, dolu yağır. Nə yağır? Bax o e, yağıntı növü, dolu, ağ yumruq görmüşük yəqin. Bu ad bildirən sözdür. Bir də əlamət bildirir. Məsələn, dolu vədərə necə vədərə? Məsələn, bir vədərə dolu su, bir butulka dolu su. Bu artıq necə su ona cavab verir? Deməli, əlamət bildirən sözdür. Deməli, dolu sözü həm ad, həm də əlamət bildirir. C-dəki düz sözü mi var? Mil düzü, muğan düzü, e, yəni bu ad bildirir. Bir var düz söz. Bu məsələn əlamət bildirir. Bir də var məsələn, kitabı düz, odunu düz. Bu hərəkət bildirir. Yəni həm ad, həm əlamət, həm hərəkət bildirir. Amma bizdə ad və əlaməti soruşulub, hərəkəti soruşmur. 10. Şeirin hansı misrası cümlə deyil? Baxaq. Qoxusu güldən gəlir, güldən, bülbüldən gəlir. Balamın gül beşikdə, yuxusu birdən gəlir. İndi baxın, qoxusu gül baxın cümlə olması üçün biz bilirik ki fikir bitməlidir. Yəni cümlə nədir? Bitmiş bir fikir bildirilir. Orda bir cümlənin sonunda bir hərəkət bildirən söz gəlməlidir. Baxın. Qoxusu güldən gəlir. Fikir bitdi. Cümləni tamamladım. Güldən bilbürdən gəlir. Yenə yəni, cümləni tamamladım. Söylədiyim fikir bitdi. İndi baxın, balamın gül beşikdə. Arxası lazımdır. Yəni sanki mənim sözüm yarımçıq qalır. Bu cümlə deyil. Ona görə də bizim cümlə olmayan soruşu elə 3-cü misradır. O da B variantda verilib. Deməli onda da olur B. Əziz şagidlərimiz, Azərbaycan dili suallarının izahı yekunlaşdı. Növbəti izahlarda görüşənədək.